Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalanda. Xırdalanda Kristal Abşeron yaşayış kompleksində köhnə bazarın yanında yeni tikili 17 mərtəbəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 96 kvadrat olan orijinal 3 otaqlı, qanuni 3 otaqlı yel çəkən mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Giriş hissə istipoldur. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizəsi və 2 lifti var. Gördüyünüz kimi mənzilə kamera sistemi də quraşdırılıb. Orijinal 3 otaqlı skvaznoy mənzildir. Giriş hissəni göstərirəm. Burada mənzilimizin yataq otağı yerləşir. Mənzilimiz əşyası formada satılır və kredit yolu ilə satılır. Mən mənzilimizin kredit şərtlərini sizə qeyd eləyəcəm. Burada bir balkon yerləşir. Ümumi sahə 96 kvadratdır. Qanuni 3 otaqlı mənzildir. Burada mənzilimizin böyük yataq otağıdır. Ölçülər çox genişdir. Döşəmə bambuk parketdir. Burada mənzilimizin hamam otağı yerləşir. Sanitar qovşaqlar ayrı-ayrıdır. Mənzildə demək olar ki, heç bir itki yoxdur. Burada mənzilimizin ayaq yolu yerləşir. Şərtlər belədir. Burada isə mənzilimizin mətbəxidir. Demək, sənədləşmə daxil ilkin ödəniş mənzildə 53 min manat. Hal-hazırda olan qrafiklə 16 ay İzr istəyirəm, 16 il 2 ay müddətində 770 manatdan kredit ödəyəsiniz. Əgər siz bu evi 10 illik alsanız, 10 illik isə mənzilimizin aylığı olacaq 990 manat. Təqribən 980-990 manat civarında. Yəni 16 illik qrafikdə mən dedim sizə və 10 illik də deyəcəm. Daha doğrusu dedim. 10 illik olacaq 990 manat. Burada mənzilimizin mətbəxidir. Burada isə mənzilimizin belə bir gözəl geniş qonaq otağı yerləşir. Daha ətraflı məlumat üçün zəng eləyə bilərsiniz. Sizin satışa çıxmış əmlakınız varsa bizə müraciət eləyə bilərsiniz. Mənzil haqqında daha dolğun məlumat açıqlama bölməsində qeyd ediləcək. Bugünə bu qədər. Sağ olun.